müharibənin 15-ci günü Azərbaycan savaş meydanında mübarizə aparır. Əzəli torpaqlarını düşmən tapdağından qarış-qarış azad edir. Milyonlarla Azərbaycanlının ürəyi Qarabağda döyünür. Gecə saat 2 radələrində cəbhə zonasından kilometrlərlə kənarda yerləşən Azərbaycanın ikinci böyük şəhəri olan Gəncənin mərkəzi hissəsində yerləşən çoxmənzilli yaşayış binasını raket atəşinə tutur. Hədəf isə mülki əhalidir. Həmin faciəli gecədən 2 il ötür. Amma bizi biz edən, başımızı uca eləyən bilirsiniz nə idi? Səngərdə ölümlə üz-üzə qalan əskərimiz də düşmənin üstünə gülə-gülə gedirdi. Şirin yuxusundan olan nə baş verdiyini hələ tam dərk etməyə yaralı uşağımız da peşə vəzifəsini canı bahasına icra edən jurnalistimiz də. O bölgədə yaşayan insanların hər biri bir qəhrəmandır. Çünki təsəvvür edin, sənin qonşuva raket zərbəsi düşür, orada həlak olanlar olur, yaralananlar olur və mən jurnalist kimi onlara yaxınlaşanda da necə bir hiss keçirirsiniz, evinizi tərk edəcəksiniz mi? Deyirlər ki, əsla. Düşmən bizi nə qədər vurur vursun, biz öz yaşadığımız ərazidəyik, buranı qoruyacaq, buradayıq, buradan Azərbaycan ordusunun arxasındayıq və öz yaşadığımız yeri tərk eləmək haqqında heç düşünmürük belə. ASTV xəbərin bir buraxılışı başlayırdı və elə oldu ki, həmin buraxılışın başlamasına 3 dəqiqə qalmış biz düz hadisə yerinə çatdıq. Mən öz maşınımızdan enər inməz dərhal dedilər ki, artıq bağlantı olmalıdır və xəbər çatdırmalısam. Mən həmin anları xatırlayıram ki, ora gedərkən, yəni ilk tanışdıq, həmin o mənzərəni görərkən raketin düşdüyü yer, o barıt qoxusu, digər məsələlər, aləm qarışmışdı bir-birinə və həmin anda hər hansı bir məlumatı çatdırmaq, o hiss həyəcanla bütün bunları informasiyanı izləyəcəyə vermək heç də asan deyildi. Mən orada bölünmüş insanları gördüm. Mən orada hər tərəfdə qan gördüm. Övladını axtaran valideyni gördüm. Yoldaşını axtaran əri gördüm. Və daşıyan belə parçalanmış vəziyyətdə daşıyan yoldaşını bir əri gördüm ki, həqiqətən də normal insan kimi mən düşünəndə artıq vahimələnirəm. Amma həmin vaxt mənim əlimdə mikrofon əynində pres yazısı var idi və mən bilirdim ki, mənim orada çatdırdığım hər bir informasiya Bakıda olan izləyiciləri həyəcanlandıra bilər. Mən maksimum dərəcədə soyuqqanlığımı qoruyurdum və məlumatları çatdırırdım. Hücum nəticəsində şəhərin infrastrukturuna ciddi ziyan dəydi. Ümumilikdə 31 mənzil tamamilə dağıdıldı. Yaxınlıqdakı obyektlər, avtomobillər məhv edildi. 205 nəfərin yaşadığı 95 mənzil yerlə yeksən oldu. 40 nəfərin yaralandığı terror hadisəsində təəssüf ki, 10 nəfər vətəndaşımız da həyatını itirdi. Amma Gəncə əsrlər əvvəl olduğu kimi yenə də məğrurdu. Qalib dövlətin bir parçasıdır. Hər zaman olduğu kimi yenə də xalq dövlətin, dövlət də vətəndaşının yanındadır. Əslində bu nəyi göstərir? Düşmən Azərbaycanın haqq işini pozmaq üçün, Azərbaycanın dinc əhalisini qorxuzmaq üçün, ya dinc əhali qorxsun, Gəncəni tərk etsin və beləliklə Azərbaycan əskərinə təsir göstərsin. Amma təbii ki, Azərbaycanın dövlət başçısının dediyi kimi, bir xalq olaraq Azərbaycan xalqı artıq dövlət başçısı tərəfindən siyasi qərarı qəbul etmiş və öz torpaqları azad etmək üçün hər cür mübarizəyə hazır idi. Baş verənlərin fonunda isə Ermənistan törətdiyi hadisənin məsuliyyətindən qaçıb əməlini yenə inkar etmişdi. Əslində bu gözlənilən idi axı, döyüş meydanında, siyasi meydanda məğlubiyyətə düçar olan bir dövlət üçün mülki əhalini qətlə yetirmək, qorxutmaq yəqin ki, son şans idi. Amma Azərbaycan nə ilk, nə də son şansı düşmənə vermədi. Bildirə Mikayıllı, Zaur Bayramov, Telesəhər.